Əşhət müəllimi, ilkin olaraq biz bir il önceyə nəzər yetirsək, İran Ermənistanla, eyni zamanda işğal olunmuş ərazilərdə o qondarma rejiminə kifayət qədər iqtisadi əməkdaşlıq qurublar və bununla bağlı iki ölkə arasında müəyyən qeyri-müəyyənliklər də biz yaşadıq. Amma dünənki görüşlərə diqqət yetirsək, həm siyasi, eyni iqtisadi baxımdan iki ölkə arasında əməkdaşlıq maraqlıdır. Bunu istəyərdik ilkin olaraq sizin münasibətinizi öyrənək. Azad olunmuş ərazilərdə İran hansı sərmayələri ilə iştirak edə bilər? Bəli, son həftələr və deyə bilərik ki, son aylar ərzində hesab etdiyim qədər xarici təsirlərin çox böyük rol olması səbəbiylə xeyli dərəcədə İranla Azərbaycan arasında münasibətlərin kəskinləşməsinə doğru səylər oldu. Amma çox müsbət hal kimi dəyərləndirilməlidir ki, iki ölkə rəhbərliyi faktik olaraq müdriklik nümayiş etdirərək münasibətlərin məhz inkişafa doğru müstəviyə keçməsinə şərait yaratmış oldular. Bu olduqca mühümdür. Çünki bu bütövlükdə bölgəmizin dayanıqlı inkişafı nöqteyi nəzərdə mən deyərdim ki, ən həll edici məqamlardan biridir. Və iqtisadi əməkdaşlıq bu nöqteyi nəzərdən hesab edirəm ki, kifayət qədər bütövlükdə ölkələr arasında münasibətlərə və regional iqtisadi əməkdaşlıq vasitəsilə regionda sülhün və sabitliyin inkişafının formalaşdırılmasına olduqca ciddi töhfə verməlidir. Mən hesab edirəm ki, Azərbaycanla İran İslam Respublikası arasında iqtisadi münasibətlərin inkişaf etdirilməsi üçün kifayət qədər böyük potensial var. Bugün iqtisadi əlaqələr, qarşılıqlı ticarət dövriyyəsi mövcud potensialdan dəfələrlə azdır. İran kifayət qədər iqtisadi potensiala malik olan dövlətdir. Eyni zamanda İran İslam Respublikasının bazarı hesab edirəm ki, müəyyən istiqamətlər üzrə Azərbaycan istehsalçıları üçün kifayət qədər alıcılıq qabiliyyətinə malik olan perspektivli bazar kimi dəyərləndirilə bilər. Eyni zamanda bir sıra istiqamətləri mən qeyd etmək istəyirəm ki, bu nəqliyyat sahəsidir, logistikadır, tranzit imkanlarıdır, energetikadır. Bununla yanaşı istehsalla bağlı biz kənd təsərrüfatının emal sektorunu qeyd edə bilərik. Əczaçılıq sənayesidir. Bax, bu istiqamətlərdə olduqca böyük potensial var əməkdaşlıq üçün və qarşılıqlı ticarət dövriyyəsinin artımı düşünürəm ki, ilk növbədə real sektorun inkişafına bağlı olacaq və real sektorun inkişafı nöqteyi nəzərdən də hər iki ölkənin kifayət qədər böyük potensialı var. Bununla yanaşı, xüsusilə nəyi vurgulamaq istəyərdim, İran uzun illər ərzində, uzun 10 illiklər ərzində sanksiyalara məruz qalan ölkə kimi daxili bazarın təmin olması nöqteyi nəzərdən idxaldan asılılığın azaldılması, idxalın əvəz olunması ilə bağlı kifayət qədər müsbət iqtisadi o cümlədən təcrübəyə malikdir və düşünürəm ki, bax, bu istiqamətdə də biz əməkdaşlıq edə bilərik. Çünki bugün düzdür, Azərbaycanda çağırışlar bir qədər fərqlidir. Azərbaycan sanksiyalara məruz qalmayıb. Allaha şükürlər olsun ki, amma söhbət ondan gəlir ki, Azərbaycan xarici bazarlardakı qeyri-müəyyənliklə yüzləşir bütün ölkələr olduğu kimi. Bizdə idxalın əvəz olunmasını daha da stimullaşdırır. Ona görə də biz idxaldan asılığı kəskin şəkildə azaltmalıyıq. Bunun üçün də mən hesab edirəm, müəyyən qədər İranın da müsbət təcrübəsinə biz müraciət edə bilərik. Və eyni zamanda mən düşünürəm ki, enerji sektorunda əməkdaşlıq kifayət qədər perspektivli görünür. Çünki İranın Azərbaycanla həm sərhəd bölgələrində enerji qıtlığı, enerjiyə tələbat kifayət qədər böyükdür və hesab edirəm ki, bax, bu enerji mübadiləsi ilə qəbul, enerji mübadiləsi ilə bağlı razılaşma olduqca mühümdür. Çünki əks istiqamətdə də biz Naxçıvanın sosial-iqtisadi inkişafı nöqteyi nəzərdən, Naxçıvanın Muxtar Respublikasının sənayeləşməsi baxımından bugün kifayət qədər iddialı layihələrin üzərində işin getməsinin şahidi oluruq. Bunun üçün də sözsüz ki, Naxçıvanda da enerji daşıyıcılarına olan tələbatın artması məhz İrandan Naxçıvana
gaz tədarükünün reallaşdırılmasının kifayət qədər perspektivli olmasını göstərir. Digər tərəfdən də unutmayaq ki, İran çox böyük həcmdə qaz hasil edən bir ölkədir. Qaz ehtiyatları da kifayət qədər böyükdür və İranın sanksiyalara məruz qalması şəraitində İran üçün də öz hasil etdiyi qazının ixracatı ilə bağlı problemlər mövcuddur və hesab edirəm ki, Naftuvaqdan qaz ixracatının reallaşdırılması İran üçün iqtisadi cəhətdən faydalıdır.